Sözlərinlə Əsər Yarat layihəsi Təhsil Nazirinin qalib layihələrindən biridir. Mən Anar Yaşaroğlu. Bu layihə nəzdində natiqlik, ünsiyyət və təqdimat bacarıqları üzrə təlimçi və mentoram. Elə bizim əsas məqsədimiz budur ki, şagirdlərin ünsiyyət bacarıqlarının təkmilləşdirilməsinə kömək eləyək. Ümumiyyətlə, fərqli kateqoriya insanlarla çalışıram. Bunlar yerli və qlobal şirkətlərin nümayəndələri, şirkət rəhbərləri və s. onlarla yüzlərlə fərqli-fərqli işgüzar şəxslər olur. Amma mənə görə ən maraqlı kateqoriya iştirakçılar elə məhz bu şagirdlərdir. Çünki onlar çox maraqlı, əyləncəli, dinamik şəxslərdirlər. Hətta təlimlərdə o qədər maraqlı, yaradıcı, kreativ ifadələr eşidirik ki, onlara heyran olmamı mümkün deyil. Ona görə hər birini çox istəyirəm və çox xoşbəxtəm ki, bu təlimləri də aparıram. Mən Uğur Mehdiyev, ünsiyyət bacarıqları təlimində iştirak etdim. Təlim çox maraqlı və əyləncəli idi, təşəkkür edirəm. Ünsiyyət bacarıqları haqqında maraqlı məlumatlar öyrəndim. Mən Hüseynova Nərgiz. Təlim çox maraqlı idi, hər bir şagirdin bu təlimdə iştirak eləməsini istəyərdim.